Qanavadan əzinə qeydən çıxın. Axirin ziyarətdən Allah, axirin ziyarətləri qərar qeyd. Allah İzzət-i Zəhraya and verilmiş, Pərvəndi qara, bu məclisin səvabının, baniyə məclisin, bu cəmin, baniyanı bu Hüseyniyənin, ölüb də gediblər ruhlarına, qalıb da səlamətlərinə inşallah ziyarət Əba Əbdillah Hüseyni Ruzi ilə. Allah İzzət-i Zəhraya and verilmiş, bu cəmin bu məclisdən əlsul, bilbezu, bilbərə eləmə. Hüdaya bu cəmin Kərbəlanı görməmiş, bəqini görməmiş, dünyadan aparma. Allah İzzət-i Zəhraya and verdi. Ağamız İmam Hüseyin ağanın bu dünyada ziyarəti, ahirətdə şəfaətini hamımızın adına şamil elə. Oxuyaq, ruh-i mütəhəri, Həzrət-i Əba Əbdillah Hüseyin ağa, Qəmər-i Məmiyyə Fəndi Haşim, Babəl Əbai Ceydəllah, Əbul Fəşmlər Fazlara, Rəsində Əmir-i Muaminatının gözəl ruhu, Yad-i Yəfrəhəmən, Allah-ı Qərəhəm, Qaut-i Əbəmən, Sələbəl,